Kəlbəcər dağlarında, bax bu nəhəng qayanın altında çox qədimi bir tikili var. Bəli, Kəlbəcərdən demək Xudavəng tərəfə gedəndə aşağıda çayın sol sahilində çoxdandan salınmış bir kənd olub. O kənddən təxminən 2 kilometr üzü yuxarı dağlara qalxanda bu mənzərəni təqdim edən möhtəşəm bir Alban məbədi var. Bura gəlmək elə də asan bir iş deyil. Və mən deyərdim ki, Sovetlər dönəmində də bu Alban məbədini çox insan görməyib. Çünki o qədər çətin, o qədər sıldırım bir yerdədir ki. Və girək bu Alban məbədinin içərisinə baxaq. Solda, sağda bax belə hücrələr var. Burada diqqətimizi çəkən bir məqamlarda var ki, demək, Kəlbəcər çıxandan sonra insanların heyvanları qalmışdı bax bu dağlarda. Bəzi yerlərdə hiss olunur ki, bax bu Alban məbədinin içərisində heyvanlar gəlib sığınacaq kimi özlərinə yuva ediblər. 2 hissədən ibarət olan məbədin digər hissəsinə keçirəm. Çox möhtəşəm, çox maraqlı bir məqamdayıq. Burada da mənfurlar öz yazıları ilə nəsə yazıblar. Fikir verirsiniz. Burada da bax, bura sırf qayanın döş hissəsidir. Orada bir günəşlənmə yeri var. Bir də sanki günəşə bənzər bir hissə hörülübdür. Biraz irəli gələndən sonra 2 dənə də hücrə yəqin ki od qalamaq üçün və yaxud da ki şam yandırmaq üçün istifadə olunub. Bu hissədə də məbədin yaradan parçalandığı görünür. Yaşı çox qədimidir. Bax burada yenə mənfurların əl yazmaları var. Təbii ki buraları özlərinin tarixi bir yerlərinə çevirmək hissləri də olub onlarda. Amma buralar əzəli və əbədi olaraq bizimdir, Azərbaycanındır və həmişə də belə olacaq. Geri çıxıram. Çox möhtəşəmdir, çox tarixin qədimi və silinməz izləri var burada və nələrə şahiddir onu yalnız Rəbbim bilir. Bir də buradan çıxaq çölə və açılan mənzərəyə baxaq. Açılan mənzərə də bax budur. Bu hissədə məbədin arxa tərəfidir.